Bir neçə göndərək ki, bir sıra saytlarda Naxtəvan Muxtar Respublikası Ali Məclisin sədri Vasit Talıbovun istifa verdiyi ilə bağlı məlumatlar paylaşılır. Talıbovun istifasından sonra onun səlahiyyətlərini birinci müavini Əzər Zeynalovun icra etdiyi qeyd edilir. Bu mühüm məsələ ilə bağlı mail.az Naxtəvan Muxtar Respublikası Ali Məclisin sədri Vasit Talıbovun köməkçisi Ramiz Məmmədovla əlaqə saxlayıb O saytımıza açıqlamasında yayılan xəbərin yalan olduğunu bildirib. Nə deyə bilərəm? Bunlar yalan, zəfək məlumatlardır. Naxtəvan Muxtar Respublikası Ailə Məclisinin sədri Vasif Talibov, KKB general mayoru Rostislav Vyatseslovits Sloboşevitslə bir yerdə şəkil çəkdirib. Görüş uzaq keçmişdə də baş tutmayıb. Cəmi 4 il əvvəl, 2018-ci ilin 14-də yolda çəkilib. Yeni sabah bildirək ki, bunu əslən Naxtavanda olan jurnalist Seyid Ağoğuz hər iki şəxsin birgə fotosunu paylaşaraq yazıb. Vəsid Talıbovla Rostislav Vyatselslovitsin görüşənə nələr müzakirə olunub? Suallı ünvanla yayımlanan jurnalist Naxtavan hakimiyyətinin bu suala aydınlıq gətirməli olduğunu vurğulayıb.